Bu gün paytaxtımızda Ümumdünya Gömrük Təşkilatının İnformasiya Texnologiyaları, Texnoloji İnnovasiyalar Konferansı və səkisi işinə başlayıb. Ümumdünya Gömrük Təşkilatının və Koreya Gömrük Xidmətinin dəstəyi ilə keçirilən 91 ölkədən gömrük və sərhəd xidməti orqanlarının informasiya texnologiyaları, biznes, hökumət və ticarət təşkilatlarının elmi dairələrinin 500-ə yaxın nümayəndəsinin qatıldığı konfransda Baş nazir Novruz Məmmədov ilk olaraq Prezident İlham Əliyevin məktubunun nümayəndələrin diqqətinə çatdırdı. Ölkə başçısı Azərbaycanın Asiya və Avropa qitəsi arasında körpü rolu oynadığını, şimal-cənub və şərq-qərb nəqliyyat dəhlizlərində önəmli yer tutduğunu qeyd edərək ölkənin mövcud nəqliyyat potensialı və tranzit imkanlarını artırmaqda daim maraqlı olduğunu və bu sahədə iri miqyaslı infrastruktur layihələri həyata keçirərək böyük sərmayələr qoyduğunu vurğulayıb. Azərbaycan iqtisadiyyatının müxtəlif sahələrində informasiya-kommunikasiya texnologiyalarının tətbiqinə daim böyük önəm verilmiş. İnformasiya cəmiyyətinin formalaşması və inkişafı məqsədi ilə müvafiq milli strategiyalar qəbul edilmişdir. Azərbaycan Prezidenti İlham Əliyevin müraciətində belə deyilir. Baş nazir Novruz Məmmədov isə ölkəmizin Ümumdünya Gömrük Təşkilatı ilə sıx əməkdaşlıq çərçivəsində olduğunu vurğulayaraq, Azərbaycanın Ümumdünya Gömrük Təşkilatının Avropa regionuna rəhbərlik etməsini bu əməkdaşlığın bariz nümunəsi kimi göstərdi. Novruz Məmmədov gömrük sahəsindəki yeniliklərdən də danışdı. Gömrük sahəsində müasir informasiya kommunikasiya texnologiyalarının tətbiqi ilə idarəçiliyin təkmilləşdirilməsi Azərbaycan üçün əsas vəzifələrdən biridir. Elektron hökumətin, rəqəmsal iqtisadiyyatın, elektron komersiya və data mərkəzlərinin, texnoloji parkların, biznes inkubatorlarının yaradılması informasiya təhlükəsinin təmin istiqamətində mühüm addımlar atılmışdır. Dövlət Gömrük Komitəsinin sədri Səfər Mehdiyev Azərbaycanda gömrük işində əldə olunan nailiyyətlərə diqqət çəkdi. Ölkəmizdə informasiya kommunikasiya texnologiyalarının tətbiqinə xüsusi önəm verilir və beynəlxalq ticarətinin həcminin günü gündən artması, qloballaşma və inteqrasiya proseslərinin genişlənməsi və dünya təsərrüfat sisteminin şaxalanması nəticəsində ticarət təhsilat zəncirinin idarə edilməsi daha mürəkkəb və çox mərhələli bir prosesə çevrilmişdir. Səfər Mehdiyev ölkəmizdə informasiya-kommunikasiya texnologiyalarının tətbiqinə xüsusi önəm verildiyində dedi. Sonra konfrans öz işini panellərdə davam etdirdi. Bətürə Nəbiyeva, Rahib Səfərov, Space.